Saat qurşaqları məsələsini siz bilirsiniz. Yəni, məsələn, Bakıda saat 4 olursa, Moskvada məsələn saat 3-dür, Türkiyədə məsələn saat 2-dir. Bu saat qurşaqlarına görə tənzimlənir. İlk dəfə saat qurşaqlarını öz ölkəsində tətbiq edənlər ingilislər oldular. Greenwich şkalası üzrə, bu da bir alim idi, dənizlərdə bunu tətbiq edirdilər. Ancaq dövlət səviyyəsində bu tətbiq edilmirdi. Yalnız dəniz öz həyatı ilə yaşayırdı, İngilis həyatı isə, yəni quru həyatı isə fərqli idi. İlk dəfə olaraq saat qurşaqlarını ümumdünya səviyyəsində tətbiq etməyi təklif edən şəxs İtaliyalı alim Giuseppe Barilli idi. O, dünyanı 24 saatlıq meridian üzrə bölməyi təklif edirdi və saatları da ona görə hesablamağı tətbiq edirdi. Lakin ilk dəfə praktikada bunu tətbiq edən Amerika və Kanada dəmir yolçuları oldu ki, 1870-ci illərdə bunlar öz ştatlarını, əvvəlcə Amerika dəmir yolçuları öz ştatlarını 4 saatlıq sistemə böldülər və dəmir yollarının hərəkətini də ona uyğun tənzimləməyə başladılar. Çünki eyni saat qurşağı ilə hərəkət etmək dəmir yollarında böyük problem yaradırdı. Sonra isə bunu Kanadalılar tətbiq etdilər və 76-cı ildə isə Kanadalı mühəndis Fleming, Stanford Fleming bunu rəsmi və nəzəri şəkildə tətbiq elədi. 1884-cü ildə isə beynəlxalq konferans Flemingin təntənəsi idi. Lakin bunu Greenwich üzrə dənizlərə görə, dəniz naviqasiyasına görə tətbiq etdilər. Və ilk dəfə olaraq dövlət səviyyəsində bu sistemi tətbiq edən isə Amerika ilə Kanada oldu.